telefon şagirdinin özünün əmlakıdır. Yəni onu əlindən alıb hara qoymaq hardır. Yəni çox xeyli sayda burada texniki məsələlər var ki, biz bunların hamısının həlli istiqamətində işləyirik. Yəni sualınızın ikinci hissəsi ki, bu mümkündürmü? Bəli, biz bunu çox ciddi bir şəkildə hal-hazırda nəzərdən keçiririk. Dediyim kimi, bəzi məktəblərdə hətta bunun pilotajı da gedir. Onun nəticələrini öyrənib bunu qayda olaraq rəsmiləşdirmək istiqamətində niyyətindəyik. Dərs zamanı telefonu istifadə etmək olmaz. Amma məktəbdə telefondan kimsə istifadə edə bilər, müəyyən qayda ilə də deyə öz ailəsinə zəng vurur, hansısa bir məsələ ilə bağlı. Amma gələcəkdə ümumiyyətlə telefondan istifadənin qadağan edilməsi mümkündür, amma hal-hazırda bu qadağan deyil. Eyni şey də mənimdə aiddir. Yəni, yenə də müəllim üzərində telefon mənə görə gəzdirə bilər, mən üzərində telefon gəzdirirəm. Amma dərs deyə-deyə, sizinlə danışa-danışa telefonla oynamağım düz deyil. Yəni, bu isə artıq belə də davranış məsələsidir mənə görə. Bunu qayda ilə tənzimləməliyik, yoxsa bunu müəllim öz etik davranışının çərçivəsində tənzimləyəcək. Bu mənə görə ayrı sualdır. Yəni, mən, məsələn, inandığım bundan ibarətdir ki, bir qaydanı qəbul eləmək asandır. Nazirli olaraq mən sizə çıxıb deyə bilərəm ki, bütün məktəblərdə telefon gətirmək qadağandır. Amma orada yaxşı gətirdim müəllim, nə edəcək? Yəni, onun bir tənzimləməsi olmalıdır ki, biz özüm sonra bu icra edilib, icra olunan olsun. Yəni, mənim baxışım budur ki, müəllim də şagird də dərs zamanı öz davranışına, tək telefonla bağlı yox, digər davranışına, geyiminə və s. etik normalar çərçivəsində nəzarət etməlidir və bu olduqca vacib pedaqoji prosesin çox olduqca vacib bir hissəsidir.